Asan xidmət mərkəzlərində sizə hər zaman dəstək göstərən Asan könüllüləri, Asan könüllüsü Mədinə Rüstəmova Asan TV-yə işinin sirlərini açıqladı. Yaşar Fondu bu dəfə 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü ilə bağlı şəhid övladlarını sevindirdi. Bilim Bakıda bir gün Asan TV əməkdaşları bu dəfə təbiət elmləri laboratoriyasında InnoLand startapçılara hansı dəstəyi göstərir? Sualı elə startapçılar Asan TV-yə cavablandırdı. Abadın dəstəyindən yararlanan sahibkar qazandığı uğurun sirlərini Asan TV-yə danışdı. Yaxın bir neçə dəqiqə ərzində dövlət xidmətləri sahəsində baş verən yeniliklərdən, statistik göstəricilərdən daha ətraflı məlumatınız olacaq. İzləmədə qalın. Yola saldığımız həftə ərzində Asan xidmət mərkəzlərinə 194 minə yaxın müraciət qeydə alındı. Asan kommunal mərkəzlərinə edilən müraciət sayı isə 8 mini ötdü. Ötən həftə səyyar Asan xidmət vasitəsi ilə isə 3808 müraciət cavablandırıldı. 108 çağrı mərkəzinə edilən müraciət sayı isə 16549 oldu. Yola saldığımız həftə ərzində vətəndaşlara 13258 viza verildi. Asan ödəniş vasitəsi ilə 52 minə yaxın ödəniş həyata keçirildi. Asan xidmət mərkəzlərində onları tez-tez görürük. Bizə yol göstərirlər, köməyini əsirgəmirlər. Bəli, söhbət Asan könüllülərindən gedir. İndi onların sayı 36 mindən çoxdur. Onlardan biri Mədinə Rüstəmova ilə söhbətləşmişik. O, işinin sirlərini Asan TV ilə bölüşüb. Asan xidmət mərkəzində könüllü kimi fəaliyyətim vətəndaş sorğularının götürülməsi, lazım ərizə formalarının doldurulmasıdır. Artıq 2 ay yaxın çıxdığım bu yolda dostlarımın da böyük qatqısı var. Onlar hər zaman layihələrə qoşulur və məni də bu layihələrə qoşulmaq üçün maarifləndirirdilər. Könüllülük təbii ki, təkcə bunlardan ibarət deyil. Biz tez-tez layihələrə və seminarlara qoşulur. Həmin layihələrdə yeni insanlarla tanış olur, yeni biliklər əldə edirik. 1 iyun uşaqların beynəlxalq müdafiəsi günü ilə əlaqədar şəhid övladlarına hədiyyələr təqdim edildi. Yaşad Fondunun hədiyyə karvanı layihəsi 4-cü ildir ki, davam edir. Uşaqlar günü ilə əlaqəli Yaşad Fondu mənim nəvəmi Şəhid Qarayev Tural'ın əmanətin sevindirdi. Ümumiyyətlə, hər zaman dövlətimizin Yaşad Fondunun dəstəyini üzərimizdə hiss edirik və dövlətimiz bizim dayağımızdır, daima dövlətimizin yanındır. Yaşad Fondu bacıma mənə hədiyyələr gətirdi. Həmişə gətirirlər, çox sağ olsunlar, xoşumuza gəldi. Səyyar Asan xidmət avtobusları da vətəndaşlara xidmət göstərməkdə davam edir. Bu dəfə Asan TV əməkdaşları Ağsuda olublar, xidmətdən yararlanan vətəndaşlarımızın fikirlərini öyrəniblər. Əvvəllər biz Asan xidmət üçün Kürdəmir və Şamaxıya yaxınlaşmaq, filialına yaxınlaşmaq məcburiyyətində idik. İndi isə səyyar xidmətin Ağsuya gəlməsi bizim vaxtımıza qənaət etməyimizə, işimizin yüngülləşməyinə səbəb olur. Mən bugün şəxsiyyət vəsiqəsi ilə qədər gəlmişəm və çox qısa müddətə şəxsiyyət vəsiqəmi dəyişib, indi də gedirəm. Ona görə də minnətdarlığımı bildirirəm. İndi isə azyaşlı uşaqlara göstərilən xidmətdən danışacağıq. Bilim Bakı fəaliyyətini uğurla davam etdirir. Əməkdaşlarımız bu dəfə Təbiət Elmləri Laboratoriyasının fəaliyyətini işıqlandırıb, izləyəcəyiniz reportajda Bilim Bakıya necə müraciət edim sualına da cavab tapacaqsınız. Təbiət Elmləri Laboratoriyasında 6-14 yaş aralığında olan uşaqlara təlimlər, müxtəlif fənlərə əsaslanan təlimlər verilir. Bu fənləri fizika, kimya, biologiya, coğrafiya təşkil edir. Dərslərimizin əsasını praktika təşkil edir. İşıq və maneə ilə kölgənin yarandığını öyrəndim. Mənim ən çox marağım laboratoriyada işlər görməkdir. Müəyyən qeydiyyat tarixlərimiz olur. Həmin qeydiyyat tarixlərində qeydiyyat linki paylaşılır və o linkdən elə birbaşa keçid edib qeydiyyatdan keçərək təlimlərimizə qoşula bilərlər. Abadın dəstəyindən yararlanan sahibkar qazandığı uğurun sirlərini Asan TV ilə bölüşüb. Maraqlı reportajdır, sizin üçün də faydalı ola bilər. İzləyək. Bizim nəticələrimizdə gördüyümüz işlər də Abadın dəstəyi sayəsində hər il daha da artır. Rəqəmlərimiz hər il göz qabağındadır. Çünki bizim bugünkü göstərdiyimiz dəstək sırf kənd təsərrüfatı üzərindən kəndçilərə, təsərrüfatçılara göstərdiyimiz dəstəkdir. Bir kənd yumurtasının yığımı sırf satışa bağlı olan bir şeydir. Məhdud bazardan maksimum satışa qalxmaq özü bir böyük bir nailiyyət. Və ABAD həmən nailiyyəti həmən abadçılara təqdim edir. Əsas məqsəd özəl sektorun inkişafı, innovasiyanın təşviqi,
startap hərəkatının gücləndirilməsidir. Söhbət Innolant İnkubasiya və Akselerasiya Mərkəzindən gedir. Mərkəzin dəstəyindən yararlanan startapçılar Asan TV-yə görün nələr danışdı. Bizim komanda hal-hazırda İnnolant rezidentdir və İnnolant bu məsələdə bizim nəticələrinizə gəlib çatmağınıza, müştəri cəlb etməkdə, fərqli-fərqli insanlara tanış olmaqda, fərqli qurumlara çıxış etməkdə və ən əsas da gözəl bir ab-hava təqdim etməkdə böyük bir dəstəkçi olub. Bizim regionlarımızda və müvafiq yerlərdə yaşayan bizim gənclərimiz, vətəndaşlarımız var ki, Azərbaycan dilində kontentlər əldə etməkdə çətinlik çəkirlər. Eyni zamanda olduqları yerdə, belə deyək də, təhsil əl çatan olmadığı üçün biz bir sıra hibrid layihələr də icra edirik, həyata keçirdirik. Bu hibrid layihələrdən biri Teknest təqaüd proqramını qazanmış bir sıra region xanımına hibrid şəkildə müxtəlif IKT və IT sahələrində kurslar təşkil etməkdir. Belə, missiyamız xidmətlərin təşkilində müasir innovativ texnologiyaların və metodların tətbiqi ilə vətəndaş məmnunluğuna nail olmaqdır. Bu və ya digər maraqlı faktları, faydalı məlumatları, gündəm xəbərlərini qaçırmamaq üçün Asan TV-nin sosial media səhifələrini mütləq izləyin.